24-də saat 14:30-dan başlayaraq Ermənistan Silahlı Qüvvələrinin bölmələri Berd rayonunun Aygedzor kəndi yaxınlığında yerləşən mövqeylərindən Tovuz rayonunun Muncuqlu kəndi istiqamətində yerləşən Azərbaycan ordusunun mövqeylərini atıcı silahlardan atəşə tutub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Azərbaycan ordusunun şəxsi heyəti arasında həlak olan və yaralanan yoxdur. Hazırda bu istiqamətdə vəziyyət sabitdir. Əməliyyat şəraiti bölmələrimizin nəzarət altındadır.